Salam değerli aziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində sağa gedən yol deyilən ərazidə sizin üçün gözəl bir dənə 2 sotda 6 qarajlı 4 otaqlı evin çəkilişinə gəlmişik dəyərli izləyicilərimiz. Evimiz çox super evdir. Tikilişi də gözəl. Gördüyünüz kimi jalüz qapıdır. Jalüz qapıdan qaraja da daxil olmaq üçün əlavə maşın saxlamaq üçün də həyəti var. Evimizin qazı, işığı, suyu mövcuddur dostlar. Bu qaz sayğacıdır. Bu da işığıdır gördüyünüz kimi. Suyumuz da ki şirin sudur. Değerli dostlar, dosta, qohum əqrabaya, qardaşa, hər kəsə məsləhət görünəsi evdir. Qiymət videomuzun sonunda deyiləcək inşallah. Sizdən xahiş edirəm videomuzu sonacan izləyin ki, tam ətraflı sizin üçün məlumatı verim. Dəyərli izləyicilərimizin, bu hissəsi qarajdır. Qarajdan aşağıda köməkçi otaqlar da var. 3 dənə köməkçi otaqdır dostlar. Sadəcə olaraq remontu yoxdur. Yəni kim istəsə alt mərtəbəni də remont eləyə bilər. Keçən indi yuxarı mərtəbə ilə sizi tanış eləyim. Dəyərli dostlar, evimiz mükəmməl evdir, gözəl evdir. Bu da bizim kombi otağımızdır. Gördüyünüz kimi. Bünövrəsi, beton, kəmərinə kimi hər bir şey atılıbdır. Evin sağı, solu zaborda deyil, dəyərli izləyicilərimiz. Arxası da zaborda deyil. Qalxağın ikinci mərtəbəyə. Ətraf yaşayışdır. Asfaltdan 20 metr məsafədədir. Daxil olduğumuzda belə bir dəhlizimizdir. Qəşəng, geniş. Dəyərli dostlar, ilk olaraq sizi mətbəxlə tanış edəcəm. Burada bizim bir yataq otağımız, yəni uşaqlar üçündür dostlar. Bu hissədə bizim iki dənə geniş yataq otağımız var. Bu bizim bir geniş yataq otağımız. Bu da bizim ikinci yataq otağımızdır, dəyərli dostlar. Bu hissədə də bizim sanuzelimizdir. Kabinanın yeri qoyulubdur. Asma tavandır dəyərli izləyicilərimiz. Aksesuarlar da hamısı qoyulub. Keçən indi qonaq otağına. Maşallah, qonaq otağımız da qəşəng genişdir. Dəyərli dostlar, evimizin qiyməti 98 min manata deyilir. İnşallah gəldiyinizdə real alıcıdır. Evimiz işıqlı evdir, gözəl evdir. Həyatımız da həmişə işıqlı olsun dəyərli dostlar. Allah bu evi alana da, satana da xeyir versin. Sağ olun, var olun.